44 günlük vətən müharibəsində neçə-neçə igid oğullarımız vətən uğrunda canlarından keçdi. Həmin igidlərimizdən biri də Zaqatalanın fəxri Şəhid Nicat Xəlilidir. Nicat cəbhədə xüsusi şücaət göstərərək düşmənin xeyli sayda canlı qüvvəsi və texnikasını məhv etdi və şəhidlik zirvəsinə ucaldı. Onun ucalığına ölkə prezidenti tərəfindən qiymət verildi. Mən Şəhid Nicat Xəlilinin atasıyam, Xəlilov Əli Xəlilovlu, Zaqatala rayonunun Muvalı kənd sakini. İndi valideyn kimi ağırdır bizə. Mən oğlumla fəxr edirəm. Mən elə qəhrəman oğul böyütmüşəm, oğul yetişdirmişəm vətənin keşiyində durmaq üçün. Oğlum həvəslə getdi, ürəklə getdi. Getdi də, gedəndə də dedim mən şəhid olacağım. Elə də oldu. Nicat Xəlilinin bacısıyam. Bizim balacamız idi. Nicatla mən fəxr edirəm. Nicat kimi qardaşım. Yaddan çıxas unudulası qardaş deyildi. Hər zaman yanımızda idi. Əl uzadanda əlimizdən tutan idi. Fəxr edirəm Nicatla. Elə bil ki, müharibə başlayanda o gözləyirdi ki, mütləq o Qarabağa getməlidir, o müharibədə olmalıdır. Səfərbərlik olunan kimi də elə çağırıldılar. O, onun yola salınma mərasimini izləyirik. Gülə-gülə getdi o cəbhəyə. Biz gözləyirdik o, gülə-gülə də qayıtsın. Ancaq mümkün olmadı. Bəzi şeyləri adam fikirləşəndə, bəzi videolar baxanda hiss edirsən ki, özü hiss edirdi olacaq şeyləri. Yola salan günü avtobusda pəncərədən danışırdı, uşaqlar deyir, sağ salamat get gəl, hamı ilə sağollaşıb, amma orada bir söz işlədi, bu axırıncıdır gedişi, yəni hiss edirdi dəbi. Şəhidimizin döyüş yoldaşı, rəhmətli Allah rəhmət eləsin, talışın alınmasında İştirak edədilər, aldılar, su qovşanı aldılar. Ağdara istiqamətlərinə gedən zaman özüm həyəcanlanıram, danışa bilmirəm o hadisələri. Bu Baranbat meşəsində irəliyən zaman kəşfiyyatçı olubdu özü. Kəşfiyyat çığına irəliyən zaman orada uşaqlar deyirdi, uşaqlara deyirdi ki, qorxmayın deyirdi, düşmən gülləsi bizi öldürməz deyirdi. Biz minamiyyatın səsini eşitirdik, düşürdü, biz gizlənirdik, ancaq bu gizlənmirdi, uzanmırdı. Deyirdi, qorxmayın. Bir təsəllimiz odur şərəflə, şərəfli yolda şəhid olub. Mən bütün şəhid ailələrinə, atalarına, analarına, şəhidlərimizin hamısına Səbir diləyirəm. Şəhidlərimizə də Allah rəhmət eləsin. Qazilərimizə Allah can sağlığı versin. Xəlil Cadın bacısı oğluyam. Həmişə məni parka aparırdı. Həmişə hər şey alırdı. Həmişə pul verirdi. Allah rəhmət eləsin şəhidlərə. Qazilərə də Allah kömək dursun. Allah hamısının köməyində dursun. Buna yardım eləmək istəyirdik. Deyirdi, mənə dəyməyin, gedin, deyirdi.
biz o günleri heç kim yaşamasın, o dəhşətli anları heç kim yaşamasın. Biz deyərdik, o qələbə gününə qədər o döyüşsün, döyüşsün, cəbhədə olsun. O qələbəni də görəydik, biz onu istəyərdik, çünki öz onu arzuluyurdu. Bütün şəhidlərə Allah rəhmət eləsin, qazilərə Allah şəfa versin, şəhid ailələrinə də Allah səbir versin. Hər şey yaxşıdır. Nə vaxt elə o uşaq insanın ağzından bir dəfə də olsa çıxmamışdı, bir neçə dəfə danışmışdı. Bir dəfə də yəni çətindir, odur, budur, elə heç vaxt elə söz demir, həmişə deyirdi. Soruşurdum, nə arırsınız, nə işlə məşğulsuz deyir, heç nə, yeyirik, içirik, yatırıq, yəni kimsə özündən ötürü narahat olmasın deyə. Könüllü yazılmanı bilmirdik. Çağırış oldu, ora böyük bir həvəslə getdi. Gedəndə də bilirdi, alnımıza nə yazılıb onu görəcəyik deyirdi. Onlar ötürü bizə təsəlli verirdi ki, necə olacaq, olacaq, nə yazılıb onu görəcəyik. Bir yerdə olmuşuq, bir yerdə yatmışıq. Həm qonuşuq. Deyib gülən, cəsarətli, ürəkli oğlu idi. Elə də getdi, elə də qəhrəmancasına şəhid oldu. Mən oğlumla fəxr edirəm. Fəxr fərmanları baxırıq, biraz bizə təsəlli olur onun təltif olunmağı, onun haqqında həmişə yaxşı söz eşitmək. Ancaq özün olmamağı bizi çox ağrıdır. Bütün Azərbaycanda şəhid ailələri həmin vəziyyətdədir. Həm bir tərəfdən sevinirik. Bir tərəfdən kədərlənirik ki, uşağın ömrü yarımçıq qaldı. Heç halın əhvalını soruşduq. Yaxşıyam, hər şey yaxşıdır. Elə bir sözü yiyib içi yatırıq. Başqa sözü yox idi. Yaxşıyıq, narahat olmayın. İnşallah sağ-salamat gələcəyik. Bircə sözü o idi. Bir dəfə danışmışam. Başqa danışığımız olmayıb. Arzusu bir dənə idi, deyirdi, torpaqları almalıyıq. Torpaqlarımız alınmalıdır, deyirdi. Vətəni, torpağını bütün, hamısını deyirdi, düşmənlərdən azad edəcəyik. Gələndən sonra deyirdi, toyumu ondan sonra eləyərsiniz. Deyirdim, evləndirmək istəyirdi, istəmədi. Mən dedi, Qarabağa gedirəm. Vətənin bizə ehtiyacı var, dedi. Ancaq bu qədər vətən sevgisi onda olmağı mən həmin o müharibə başlayandan sonra hiss elədim ki, yəni bu uşağın içində olub ki, yəni torpaqlarımız düşmən əlindədir, azad olunmalıdır. Mən də orada iştirak eləməliyəm. Getdik. Bu yox idi, nicat yox idi, nicat. Oradan dedilər, komandiri dedi, ərazidədir, alınan torpaqlarda kəşfiyyat deyil özü. Dedim, uzaq yol gəlmişik, Zaqtaladan gəlmişik, yəni axşama gələrlərsə gözləyək də, gün ortə idi. Axşama gələrlərsə gözləyək, görək gedək də. Dedi, ya narahat olası heç nə yoxdur, axşama gələ də bilərlər, dedi, iki gündən, üç gündən gələ də bilərlər. Yəni birinci deyil, bir üç dəfə gedib gəlibdi də, yəni alınan torpaqlardadır. Ailələrinə Allah səbir versin. Şəhidlərimizə Allah rəhmət eləsin, qazilərimizə Allah kömək olsun. Ağır itkidir, ancaq qürur duyuruq biz nicatla. O ailələrdə, o oğullarla, o qardaşla, qardaşlarla qürur duysunlar. Unudulmayacaqlar. Hər zaman yadda qalacaqlar. Dedi, Talışa azad eləmişdərdi, Suqovşanı azad elədilər. Ağdərə Cəbrail istiqamətinə gedəndə. Dedi, İtiqovanlar çıxır yola, dedi. Getirik, dedi. Keçən il oktyabrın 9-u qardaşının toyu olubdu. Bu ildə oktyabrın 9-u özün tabutu gəlir. Elə müharibə başlayan kimi elə bil ki, o
getdi. Yəni onun danışıqlarından bu hiss olunurdu. Elə bil həsrətlə gözləyirdi ki, belə bir hadisə olacaq və o mütləq getməlidir ora. Yəni danışıqlarında var idi o şeylər ki, məsələn, o getmək istəyir, o döyüşmək istəyir, o arxada qalmaq istəmir, o yoldaşlarından ayrılmaq istəmir. Bax, belə bir fikir var idi onda. Getdi yuxarı, başqa hərbi səfər idi, ora getdi, orada uşaqları gördük. Apardığımız şeylər də verib, dala qaydanda eşitdik. Yevlaqdadır. Amma yaralı, yaralı bilirdik. Allah şəhidlərimizə rəhmət eləsin, ailələrinə səbir versin. Qazilərimizə Allah kömək olsun. Başlarını dik tutsunlar. Onlar da mənim kimi qəhrəman analardır, qəhrəman atalardır. Bizi kimi fəxr eləsinlər evladları ilə. Qazilərə də Allah can sağlığı versin. Şəfa diləyirəm. Nə deyə bilərəm? Şəhid ailələrinə Allah səbir versin. Hər bir şəhid ailəsi, hər biri biz çəkəni çəkir. Qazilərə Allah kömək olsun. Allah şəfa versin. İnşallah tezliklə sağlıqlarına qovuşarlar. Çox kədərlidir. Çox kədərlidir. Ancaq ki, fəxr eləmək lazımdır ki, bu cür uşaqlar yetişdirib şey biz bu ailələrdə vətənpərvər, torpağı sevən, özünü qurban verməyi bacaran uşaqlar yetişdirmişik. Allah səbir versin bütün şəhid ailələrinə. Qazilərimizə də Allah kömək olsun, torpaqlarımızda abadlaşsın və bunların da ruhu şad olsun. Ey əziz şəhidim, şad olsun ruhun, sənin cürətinə abadlıqla doyurdum. Zəfər sevincini yaşatdın bizə, ətinə, əzinə mən qurbanım. Dəmir yumruğuna, dik duruşuna, gözünə, qaşına, yaraşına, yatdığın torpağın hər qarşına, o nicat daimi ölməz adına mən qurbanım. Yaxşı olsun.